Vaxtımız çox azdır, çox azdır. Ona görə dostlar, mən səfərbərliklə bağlı hərbi təlimlərə çağırılan səbəblə bağlı nə hazırlıq gedir? Deyirlər ki, tapşırıq var, əziz dostlar. Bu barədə Ədalət Verdiyevdə danışıb və hərbi təlimlərlə bağlı görək səbəb nədir? Səbəb niyə aparıblar? Və əziz dostlar, onu da deyim ki, hərbi səfərbərliyə alınanlar 10 günlük, 12 günlük gedir, 15 günlük. Amma məncə imkan verir qanun 2 ay, 1 ay, hətta 3 aya qədər saxlanıla bilərlər təlimat ilə sarılanlar. Amma bir mövzu var təqdim edim sizə. Sosial şəbəkələrin Azərbaycan segmentində bir çox istifadəçi özünün və yaxınlarının təlimləri üçün orduya sarıldığına dair paylaşımlar edir, söhbət mülki şəxslərdən gedir. Bəzi ekspertlər də elə bu tipli çağırışların normal olduğunu və təlim məqsədi olduğunu deyir. Bəs reallıq nədən ibarətdir? Təlimlərin məqsədi nədir? Dostlar, sizə də müraciət varmı? Yəni, tamaşaçılar içində sizə, qohum-əqrəbanıza müraciətlər varmı çağırışla bağlı? Hərbi ekspert Qlobal İnfoza danışıb, Ədalət Verdiyev deyir ki, Azərbaycan Respublikasının hərbi vəzifə və hərbi xidmət haqqında qanuna uyğun olaraq hərbi vəzifəlilər ehtiyatda olduğu dövrdə hərbi təlim, hərbi yoxlama və xüsusi toplanışlara çağırıla bilər. Azərbaycan Silahlı Respublikası Silahlı Qüvvələrinin Ali Baş Komandanın qərarı ilə hərbi vəzifəlilər hərbi təlim və xüsusi toplanışlarda qanunla müəyyən edilmiş müddətdən əlavə olaraq 3 aya dək saxlanıla bilərlər. Birinci dərəcəli əsgərlər, matroslar, çavuşlar, gizirlər və mismanlar 35 yaşa, kiçik sabitlər 50 yaşa, mayor və polkovnik leytenantlar 50 yaşa, polkovniklər 55 yaşa, ali zabitlər isə 60 yaşa qədər hər dəfə 2 ay müddət olmaqla 5 dəfə, ildə 1 dəfədən çox olmayaraq hərbi toplanışlara çağırıla bilər. İkinci dərəcəli ehtiyatda olan əsgərlər, matroslar, çavuşlar, gizirlər və mismanlar 50 yaşa hər dəfə 2 ay müddətdə olmaqla 3 dəfə, lakin il ərzində 1 dəfədən çox olmayaraq çağırıla bilərlər. Üçüncü dərəcəli ehtiyatda olanlar, əsgərlər, matroslar, çavuşlar, gizirlər və mismanlar 50 yaşa da kiçik zabitlər, mayor və polkovnik leytenantlar 55 yaşa dək, polkovniklər 60 yaş, ali zabitlər isə 65 yaşa qədər 1 ay müddətinə 1 dəfə ehtiyatda olduğu müddətdə hərbi toplanışlara çağırıla bilərlər. Dostlar, ali zabitlər bilirsiniz də, general rütbəsi alanlardan söhbət gedir. General leytenant, general polkovnik. Ekspert bildirib ki, hərbi vəzifəlilər hərbi təlim toplanışlarından başqa 10 günlük hərbi yoxlama toplanışlarına da çağırıla bilər. 2024-cü il Müdafiə Nazirliyinin döyüş hazırlıq planına əsasən bir neçə hərbi hissədə hərbi vəzifəliləri may ayının birindən növbəti təlim toplanışı davam edir. Bu toplanışlar zamanı ehtiyatda olan hərbi vəzifəlilərin döyüş hazırlıq səviyyəsinin artılması, onların bilik və bacarıqlarının təkmilləşdirilməsi məqsədi ilə müxtəlif tapşırıqlar yerinə yetirəcək. Onlar döyüş vərdişlərini, hərbi ixtisas və təcrübələrini təkmilləşdirmək imkanı əldə edəcəklər. Eyni zamanda da ordumuzun əldə etdiyi müasir silah və hərbi texnikaların istismar qaydalarını mənimsəyəcəklər. Ədalət Verdiyevin sözlərinə görə təlimlərə cəlb olunan hərbi vəzifəlilərin iş yeri və ödənişləri saxlanacaq. Əlavə olaraq onların hərbi də təlimdə olduğu müddət üçün qanunda müəyyən edilmiş vəsait ödəniləcək. Bilmirəm, günə 15 manatdır, 20 manatdır, nə qədərdir, onlara pul da ödənilir dostlar. Əgər iş yerlərində kimsə çağırılırsa, işləyirsə, onun işi dayandırılır, əmək haqqı ödənilir. Yəqin ki, söhbət 10-15 gündən gedir də. 10-15 gün müddətinə həm hərbi hissədə ona və dostlar, yəqin ki, bir mövzu da var, məndən xahiş ediblər, xidmətə çağırılma yaş həddi. Yəqin ki, bu barada, bu yaxınlarda bir açıqlama vermişdi hərbi ekspertlərdən. Rövşən Məhərrəmov çox maraqlı bir yazı yazmışdı. O da təklif edir ki, 35 yaş deyil, yaş həddi aşağı endirilsin. Başqa dövlətlərdə var 28-27 yaş, amma Azərbaycanda bu 35 yaş nə vaxt? Mən elə fikirləşirəm ki, dostlar, bu pul tələsindən ötürü nə vaxtsa yaradır. 35 yaşa qədər də
xidmət möhlət hüququ olar. Bu endirilməlidir. 27 yaş. Ola bilsin o vətəndaş başa düşmür, vaxt uzadır, 1 il, 2 il, 3 il. Sabah bu adam evlənir, ailə, uşaq, ata xəstə, ana xəstə, hamının problemi var dostlar. Belə məsələlərə görə bu mövzunu yəqin ki, mən ictimailəşdirəcəm dostlar. Və əziz izləyicilər, görək sizlər nə yazıbsınız.